Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Diqqət! Sabah saat 13:00-dan etibarən. Günəşdəki partlayışlar maqnit qasırğalarına səbəb olur ki, bu da öz növbəsində meteo həssas insanların rifahına və əhval-ruhiyyəsinə mənfi təsir göstərir. Baku əs bildirir ki, sentyabrda maqnit qasırğalarından bir neçəsi gözlənilir. 5 sentyabr. Maqnit qasırğası orta gücdə olacaq və saat 13:00-dan başlayaraq cəmi bir neçə saat davam edəcək. Bu saatlar meteo həssas insanlar üçün çətin keçəcək.